Dostlar, bugün Ağşəhərdə kiçik mənzillərin birində mini qazanxana yığılmışıq və onu sizə göstərmək istəyirəm. Mənzil təxminən 90 kvadrat metrdir. Bir tualet var və bir tam sanitar qovşağı. Yəni orada duş da var, vanna da var və yəni hamam otağında lazım olan bütün şeylər var. Bir mətbəxi var və salam. Cəmi bir yatağı və bir studiya tipli qonaq otağı var. Yəni qonaq otağı mətbəx otağı ilə birləşdirilib. Və əvvəlcədən proyektdə daha böyük qabaritli bir şeylər nəzərdə tutulmuşdu. Yəni ayrıca bir qazan, sonra ayrıca yerdə yanan boiler və s. Gediş əsnasında, yəni işin əsnasında daha doğrusu qərarə gəldi ki, boilerlə qazanın ikisi bir yerdə birləşdirilmiş variantını alıb quraşdıraq bura. Məncə də bu çox düzgün seçim idi, çünki bu çox kompakt bir sistemdir. İndi onu sizə göstərəcəm və özünüz də görəcəksiniz. Etmək istəyirəm ki, ev tamamilə istidilən döşəmə sistemindən ibarətdir və bu mənzili siz tanıyırsınız. Bu bizim Bimetrum komandası ilə birlikdə ərsəyə gətirdiyimiz proyektdir. Biz bura belə bir divar tipli qazan qoymuşuq. İçində də boileri var. Bu Zeus Superior 32 kW-dır. Başqa model olmadığına görə biz bura 32 kW-da kombi qoymuşuq. Yəni onun gücü bizə o qədər də vacib deyil. Bu gördüyünüz boilerdir. Yəni tam 60 litrdir. Bu resirkulyasiya xəttimizdir. Bu istilik sistemimizdir. O isə isti soyuq sudur. Bu şəkildə bunları birləşdirmişik. Və salam, buradan istilik sistemimiz, daha doğrusu bu isti soyuq suyumuzdur, birbaşa sistemə gedir. Bu da bizim istilik sistemimizdir. Əvvəl çıxışda proyekt üzrə oradaydı və ondan sonra qarışdırıcı qurğu olmalıydı. Lakin sonra fikir dəyişildi və ancaq bir qazan içində boiler qoyduq. Əslində bu çox böyük, çox yaxşı addım idi. Çünki bu hissədə boiler qoyulsaydı, bura görürsünüz ki, 3 ədəd metlaq 60-ın 60-a, yəni güclə yerləşir. Və burada bir bizim boilerimiz olsaydı, yer itkisi çox olacaqdı. İndi ev yiyəsi bura su təmizləyici qurğu qoyur. Bizim olmayan boilerimizin yeri elə su təmizləyici qurğu üçün gedəcək. Bu soyuq su girişimizdir. O PPR-dir və layihədə belə nəzərdə tutulmuşdur və o bütün mənzilin tavanı ilə keçir, döşəmədə keçmir. Əgər orada problem olarsa, biz yalnız alçıpanı açıb təmir edəcəyik onu. Soyuq su xəttimizin üstündə bir ədəd elektrikli vintil var. Ev tamamilə ağlı ev sisteminə təchiz olunub və su sızmaları baş verərsə, evə girən əsas soyuq su bağlanacaq, yəni təzyiq reduktoru və süzgəc. Bu da bizim resirkulyasiyamız, əks klapan, nasos. Nasos yeri gəlmişkən plastik gövdəli nasosdur. Və buradan getdi. Burada bir balaca əyriliyi var. Düzəldi. Bu qədər dostlar. Video xoşunuza gəldisə, like-larınızı əsirgəməyin, özünüzə yaxşı baxın, hələlik.